Gören boyda iki aile arasında silahlı insident baş verib. Belə ki, kənd sakini odlu silahla hücum edərək digər şəxsi yaralayıb. Bundan başqa onun həyat yoldaşı və oğluna isə müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Daha ətraflı təfərrüatlarla hadisə yerində olan əməkdaşımız Elnur Vahidoğlu danışacaq. İzləyək. Silahlı insident Goranboy rayon mərkəzindən təxminən 40 kilometr aralıda yerləşən Böyrü qəsəbəsində baş verib. Rayonun Ağza kəndində yaşayan Xocalı rayon sakini 61 yaşlı İsaq Məmmədov atını Böyrü qəsəbəsində məskunlaşan Xocalı rayon Cəmilli kənd sakini 56 yaşlı Elxan Zamanovun otlaq sahəsinə bağlayıb. Bunu görən Elxan Zamanovun oğlu 17 yaşlı Asəf Yunisli ondan atını oradan çıxarmasını istəyib. Bu istək də tərəflər arasında mübahisəyə səbəb olub. Lakin İsaq Məmmədov yaşadığı evə gələrək, odlu silah götürərək, övladları 30 yaşlı Sürət Məmmədov, 25 yaşlı Samir Məmmədov və həyat yoldaşı 57 yaşlı Şəfiqə Əliyeva ilə birlikdə Asəf Yunislinin evinə hücum ediblər. İsaq Məmmədov və onun ailə üzvləri gəldikləri avtomobili gördüyünüz bu ərazidə saxlayıb. Daha sonra ailə üzvləri əllərində silahla Elxan Zamanova məxsus həyətə gördüyünüz o qapıdan daxil olub və Elxan Zamanov onların qarşısına çıxdıqda ilk öncə birinci ona atəş açıblar. Üz nahiyəsindən yaralanan Elxan Zamanova, daha sonra isə səsə gələn Məmmədovlar ailəsinin üzvlərinə tüfəngin qundağı ilə müxtəlif dərəcəli bədən xəsarətləri yetirilib. Elxan Zamanovun həyat yoldaşı 47 yaşlı Maniyə Zamanova və oğlu Asəf Yunisli bu səbəbdən yaralanıb. Burada gördüm ki, oğlu qışqırdı ki, atamı öldürürlər, ailəsi qışqırdı atamı öldürürlər. Buradan yeni şəkil silahı alıb əlinə atır. Atır, gördüm tamamıyla qana bölandı. Hə, qan süzür, zülümünə gəldi girdi içəri. Hələ maşına oturanda da atdılar. Mən çatırdım içəri ki, pis vəziyyətdədir. Ta özüm bilmir müəllim. Az bu nə halsa bir vəs belə. Gəldi xəyə içəri keçdik. Ta uşaq pis vəziyyətdə, anası pis vəziyyətdə. Parmaqlara burada qundağına bax, burada saçdaş arvad onun başına əl atıb, o da onun başına əl atıb. Atanda oğlu buradan gəl avtomatın qundağına, barmağına, başına, kürəyinə. Deyib, balamı öldürüm, amma məni öldürüm. Bala da altdan yoxsa qaçırdı bizə sarı. Ə, bala qorma, qorma, gəldik. Hə, girdim içəri, dedilər ki, müəllim ölübdür. Gəldim ki, da nə vəziyyətdədir, ölümcül. Məhlədə idim, işləyirdim, gördüm ki, burada dava var. Mən elə bildim, elə bir yüngül problem olar. Da sonra göyüm güllə səs gəlir, dəfələrini atdılar. Bizim də, kiminsə də qarşısına da atırlar ki, məsələ də yaxın gəlməsinlər. Heç kimdən bir qorxulçu yox, nə kəndi sahillərin. Veriş güllüyə göz görəti burada ailəni qırmaq istəyir. Yaralı Xocalı rayon Cəmilli kənd orta məktəbində kimya müəllimi və direktor müavini işləyən Elxan Zamanov dərhal yaxınlarının köməkliyi ilə Gəncədəki özəl xəstəxanalardan birinə gətirilərək üz nahiyəsindən əməliyyat olunub. Daha sonra hər üç ailə üzvü Goranboy rayon mərkəzi xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Burada onlara tibbi yardım göstərilib. Mən evdə oturan müddətdə qapıya gəldilər. Qapıda silahla atəş açdılar bir neçə dəfə. Mən qapını açan müddətdə arvadın əlində qumbara vardı və göstəriş verirdi ki, oğluna ki, at. Bu vaxtda o oğlu atəş açdı. Atəş açanda mən yıxıldım. Yıxılandan sonra dördü də mənə zədə getirdilər. Onların arasında xilas oldum, çölə çıxdım ki, hay hara edəyəm ki, yəni bizi bir xilas ola, kömək ola. Arxadan fikir verdim ki, nişanlayıb ki, məni silahından atəş edə. Elə atəşi açdı, amma şükür ki, yəni mənə dəymədi. Faqla bağlı Xocalı rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Araşdırmalar davam etdirilir. Elnur Vahidoğlu, Ceyhun Elbursoğlu, Goranboy.